İlham Əliyev Kəlbəcər rayon icra hakimiyyəti başçısı vəzifəsinə təyin edilən Azər Qocayev ilə video konferans zamanı maraqlı açıqlamalar verib. O, özü tərəfindən vəzifəyə təyin edilmiş və müxtəlif ordenlərlə təltif etdiyi, nəhayətində rüşvət üstündə həbs edilmiş icra başçılar haqqında çox sərt ifadələr işlədib. Həmin hissəni olduğu kimi səsləndiririk. Xoşagəlməz hallara qarşı ciddi mübarizə aparılmalıdır. Bu mübarizə bugün öz nəticəsini verir. Mən bunu bir neçə dəfə demişəm ki, xoşagəlməz hallara, rüşvətxorluğa, korrupsiyaya qarşı mübarizə amansız olacaq. Artıq 5 icra hakimiyyəti başçısı həbs olunub. Pandemiya dövründə az təminatlı təbəqəyə nəzərdə tutulmuş yardımı vəhşicəsinə mənimsəmək vicdansızlıq və cinayətdir. Tutulan o 5 icra hakimiyyətinin başçısının 5-i də bu çirkin əməllərlə məşğul olub. Biz bu vəsaiti ona görə ayırırıq ki, bugün özünə iş tapa bilməyən adam heç olmasa minimum əmək haqqı səviyyəsində əmək haqqı alsın, evinə çörək pulu aparsın. Bunlar ona da göz tikiblər. Yəni gözləri doymur. Bu bir xəstəlikdir və bu xəstəliyin müalicəsi artıq işə salınıb. Mən bir neçə dəfə xəbərdarlıq etmişəm, açıq demişəm ki, əgər əyri yoldan düz yola dönməsəniz, sonunuz pis olacaq. Cəza tədbirləri tətbiq ediləcək. Ancaq bəziləri hesab edirlər ki, bu onlara aid deyil. Bəziləri hesab edir ki, onlar qanundan üstündür. Yaxud da hesab edirlər ki, kimsə onlara kömək göstərəcək. Ödəniş kartlarının, sosial yardımının oğurlanması bu cinayətin hələ cüzi bir hissəsidir. Bir çox rayonlarda yararsız vəziyyətdə düşən çox mərtəbəli binaların sökülməsi və onların yerində yeni binaların tikilməsi üçün mənim sərəncamımla milyonlarla manat vəsait ayrılıb. Amma sonra bəlli olur ki, o binalarda dövlət tərəfindən mənzillərlə təmin edilən insanlardan pul alınıb. Dövlət pul ayırır, rayon icra hakimiyyəti tikinti ilə məşğul olur. Tikintilərdə nə qədər pozuntular var, nə qədər pul mənimsənilir, bütün bu faktlar hamısı üzə çıxır. Ondan sonra da o mənzillərə ki, pulsuz verilməlidir həmin insanlara, onlardan da rüşvət tələb olunur. Hər addım cinayət, hər addım rüşvət. Bir daha deyirəm, əgər kimsə hələ də hesab edir ki, kimsə onlara kömək edəcək, səhv edir. Tutulan dövlət məmurlarının acı həyatını yaşamaq istəmirlərsə, düz yola qayıtsınlar. İlham Əliyev YAP-da vəzifə tutub soyğunçuluqla məşğul olan və həbs edilən öz kadrları haqqında belə danışdı. Onun ifadələrindən belə başa düşülür ki, prezidentin o icra başçılarını himayə edən və onlardan buna görə haqq alan yüksək vəzifəli şəxslərdən, yəni ətrafındakılarının əməllərindən də xəbəri olub. Bu halda niyə indiyə qədər bu rüşvətxor və korrupsionerlər cəzalandırılmayıb? Yəqin bu sualın cavabını da onun özündən yaxşı bilən olmaz.